Titrəyib yer tərpənəndə bilmirəm insanların şübhəli imanları tərpəndi ya tərpənmədi. Hündür eyvanlardan baxıb dövran mənimdir söyləyən məmurların eyvanları tərpəndi ya tərpənmədi. Allahın torpaqların az kəndliyə pulla satan quldarın ormanları tərpəndi ya tərpənmədi. Həm evi, həm qəlbi sınmış binavələr üçün görən dövlətin imkanları tərpəndi ya tərpənmədi. Şah Hüseyn ilə yazdı bir tutan cahillərin şah damarda qanları tərpəndi ya tərpənmədi. Özgənin ünvanına öz nəslini yerləşdirən acgözün ünvanları tərpəndi ya tərpənmədi. Dövr-ü səbirdən bu yana bir əsir yatmışların lərzədən yorğanları tərpəndi ya tərpənmədi. Cangüdən oğlanların dəhşətdə ikən özləri özgə üçün canları tərpəndi ya tərpənmədi. Günhanın sözündən vurub tərpətdiyi insanların siz bilən vicdanları tərpəndi ya tərpənmədi. Siz bilən vicdanları tərpəndi ya tərpənmədi.